dərdinə çare tapmaq istədi. Bir baxıcının tələsinə düşdü. Həm pulu getdi, həm canı. Ailəni əsarətdə saxlayan şəxs kimdir? Əsl peşəsi, müəllim olan baxıcı. Onu siz də tanıyın. Hal-hazırda studiyamızda bir xanım da var. Mikrofonu götürün zəhmət olmasa. Deməli, bu xanım falçı dediyimiz kimyaçı, kimya müəlliminə bugünə qədər 2000 nə qədər? 2000. Mikrofona zəhmət olmasa. Əvvələ Zar müəllim, mən sizi salamlayıram, ekspertlərimizi də salamlayıram. Sonra mən sizə bu evə gəlmişəm, sizinlə evə. Mənə kömək eləyəsiniz. Yəni o kimyaçı müəllimdir, kimya müəllimidir. Aha, adı nədir? Əli. Əli müəllim, soyadı Bəli. Nədir? Soyadım bilmirəm, Arzumanoğludur. Arzumanov? Arzumanoğlu. Arzumanoğlu. Oğlu, bəli. Neyirdi o, neyirdiniz siz onun yanına gedib? Məlim, kim yönləndirdi siz onu? Yox, nətər. Qohum vardı, dedi ki, yəni mənim evladım olmur, burada bir yaxşı adam var, gəl gedək bir yerdə də. O yani, neyirdi, övlad verir, ginekologdur? Yox, nətər. Dedi ki, o gedək baxdıraq. Yox. Allahdır, estağfurullah. Bəli. Ginekolog yox, Allah bəli. Akademik də olsa verə bilməz. Yox, deyir, həkim olsa bəlkə müalicə eləyər də. Müalicənin bəli üslubları ha. var, müalicə ilə yəni mümkündür. Yəni bu kimya müəllimi evdə oturub uşaq verir adama. Bəli, maraqlıdır. Yox, danışın görək. Hə, nəsə, dedi ki, gedək görün mənim yəni evladım olacaq, olmayacaqsa, yəni mən uşaq götürüm, saxlayayım. Bu mənada da belə. Ha, baxdırmağa gediblər. Fala baxdırmağa. Baxdırmağa Baxdırmağa getmişdim. Baxdırmağa gedib. O nə dedi? O da dedi ki, olmayacaq. Yəni get uşaq götür, saxla. Aha. Yox, məndən almadı, o yanımda yanıb başqa adamdan. O da mənə aparıb, deyə yanıb belə. Sonra mənə baxdı, dedi ki, sizin evdə ağırlıq var. Aha. Dedi, ağırlıq var. Dedi, 4 qram yağını mən işləyərəm. Yəni mənə gələrsən indi yox, gələn həftə gələrsən hazırlıqlı. Baxın, yanım. Gəlin elementar bir eksperiment keçirdək. Şəhadət xanım, mikrofonu götür zəhmət olmasın. Şəhadət xanım, evdə bir qaranlığınız var. Sən bu sağ tərəfində ağrılar olur, olur, olmur? Olanda olur. Olanda olur, olmur. Böyrəyində ağrılar, zadlar olur mu? Olanda olur, şey olanda olur. Aşk sağ ol. Yeriməkdə, dizlərində, qollarında taqətsizlik, piləkən qalxa bilmirsən. Dizlərin yuxarıda elə de, elə deyil. Dizində şikayətin var mı? Var, var. Gəlin qapıma. Mən də bacararam Zahir müəllim onu. Hə? Mən də bacararam çox. Bəli, çünki adam kilolu insandır ya. Yaşında, ürəyində problem var mı? Döyüntüləri, təngi nəfəs olursan, olursan, olmursan. Ay, sağ ol. Yəni bu cür yollarla, sizin nəsildə köhdə bir S hərfi ilə başlayan qadın var? Var, Ananızdır mı? Hə, salam əleyküm. Çox sağ olun. Bitti ya bu qədər. Ya bu qədər cahillik niyə eləyirsiniz? Yox, indi belə də Zahir müəllim, kəsdə vardı. Hədis var, bir kəlmə deyim. Peyğəmbərdən hədis var. Kim cadüyə nə qədər inanırsa, o qədər də ona təsir eləyir. Ümumiyyətlə, belə şeylər absurddur, yoxdur. Bəli. Yəni, siz o qədər pul, 1000 manat, 2000, o qədər möhtac, ehtiyaclı insanlar var. Onlara verib savab qazanmaq. İndi hələ yağlar verməyə ona. Nə yağlar? Ya, nə yağı vermişdi? Neçə qram yağ vermişdi sənə? Mənə yağ verməyib. Mən xəstəmə, öz xəstəmiz var. Ona mən baxdırdım, dedi ki, mənlikdir. Dedim, bəlkə həkimlikdir. Dedi, nə həkimlikdir, ya mənlikdir. Neçə çıxdım, gəldim, dedi, evinizdə ağırlıq var. Bu xəstəni xəstə evdəki ağırlıq xəstəni vurur. Nəsə, dedim, mən neyniyim? Dedi ki, hazırlıqlı gəl, gələn həftə gəl, hazırlıqlı. Demədi nə qədər. Nəsə, gəldim gələn həftə, dedi ki, sən mənə pul ver, 4 qram yağ götürüm, 78 manatdan. Mən evdə nə varsa ailənin adına, dedi, kimdir yazdı hamının adında, neçə nəfərsə. Hamının adını yazdı, ananın adını, atanın adını, belə, deyim, mən ata adıyla iş görürüm. Hə. Dedi ki, mən təmizləyərəm evi. Nəsə, gəldim gələn həftə. Yox, gələn həftə gəldim. Təmizləyibdə, kimin pul alıb təmizləyibdə? Yox, hamısı kömaldı. Nətər təmizlədi, nəyinə təmizləyib? Kotorana təmizləyir, süpürgəyinə təmizləyir. Nətər, dedi ki, 400 manat gətir mənə, əl haqqım da var, yağın haqqını da ver, mən təmizləyim. Aha. Bilmirəm, 70-ə bilmirəm. Neçə manat idi? 78 manat. Valla, dünən mən getdim, Ankor yağı aldım, 12 manatdır. Bu nə yağ imiş belə sənə satıb? Bilmirəm, indi demədi, nə qurt yağdı mı, ya nədirsə də bilmirəm də. Dedi ki, bu yağını mən təmizləyərəm. Nəsə,
geldim, dedi ki... Bak, estağfurullah, siz beni çok düzgün başa düşün ha. Biz sizin durumunuza gülmürük, asla. Burada bir acı gülüş var. Burada bir sarkazm var, satira var. Burada bir, belə deyək də, istehza var burada. Burada sizi heç kim ələ sala bilməz, estağfurullah. Sadəcə olaraq, gör o insanların necə bir insanlardır ki, cəmiyyətdə özün də kimya müəllimisən, savadlı adamsan, ayıb deyilmi? Ya müəllimlikdən pul çıxarda bilmirsənsə, get repetitorluq elə ginən. Evində uşaq hazırlaşdır ginən, ayıb deyil sizdən ötürü. Adam olanını, qopanını yığıb gətirib aparır, verir. Denə ki, get bunu ver bir analizinə, gör o xəstəni yönləndir ginən. Ayıb deyilmi ya?